salamlayıram və hər birinizə ilk öncə 12 saylı dairədən namizəd Natiq Cəfərlinin adına belə gözəl tədbirə qatıldığınız üçün təşəkkür edirəm və tədbirin açılmasından öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirilməsini xahiş edirəm. Çünki onun ürəyi, onun bütün davranışları bu vətənin rifahı üçündür. Sizlərin yaxşı yaşamanız üçündür. Eyni zamanda sizin problemlərinizin, sizin səslərinizin daha yüksək tribunalardan lazımlı dövlət qurumlarına eşitdirilməsi üçündür. Beləliklə, eşq olsun, eşq olsun, eşq olsun Natiq Cəfərli. Natiq Cəfərli haqqında mənim üçün danışmaq asan deyil, çünki o mənim çox yaxın dostumdur. Birisi ilə çox yaxın dostluq edəndə onun haqqında o qədər danışmalı sözün olur ki, hardan başlamalı olduğunu, hardan bitirməli olduğunu bilmirsən, vaxtsa azdır. Natiq Cəfərli öz namizədlik təşviqatını özü edər. Mən sadəcə olaraq onu deyim ki, Natiq Cəfərli dostluqda olduğu kimi siyasətdə də sadiqdir. Natiq Cəfərli üçüncü dəfədir bu dairədən namizədliyini verir. Yəni, Başqa namizədlər kimi bir dairədən o biri dairəyə qaçmır, hər seçkidə dairə dəyişmir. 2010-cu ildə Natiq Cəfərli buradan namizədini vermişdi, amma onun namizədliyi qeydə alınmadı ki, o həmin artıq adını çəkilən Mixail Zabelinə rəqib ola bilməsin. Qanunsuz olaraq onun namizədliyi qeydə alınmadı və bu qanunsuzluq Avropa İnsan Haqları Məhkəməsi tərəfindən təsdiqləndi. Natiq Cəfərli bu işi Avropa Məhkəməsində uddu. 2015-də də buradan vermişdi namizədliyini, qeydə alınmışdır, amma seçkilərin nəticələri yenə Zabelinin xeyrinə saxtalaşdırıldı. Natiq Cəfərlinin sizlik vatan sakinlərinə ümidi böyükdür. İnanıram ki, o özü burada, onu siz çox görmüşsünüz. Bu günlərdə həm təşviqat materiallarını paylayarkən, həm küçədə insanlarla görüşərkən və mən inanıram ki, siz Natiq Cəfərliyə səs versəniz, onu seçsəniz, siz onu deputat kimi də tez-tez buralarda görəcəksiniz. Mən sizi tam əmin edirəm ki, əgər siz 9 fevralda seçkiyə getməklə, səs vermək hüququnuzdan istifadə etməklə layiqli namizəd Natiq Cəfərliyə səs vermiş olsanız, rayonunuzun indiki vəziyyətini bundan daha yaxşı görəcəksiniz. İndi biz azərbaycanlılarla, mən uzun müddətdir görüşürəm. Deyəcəksiniz ki, onsuz da görüşürük. Amma deyəcəksiniz, biz stol arxasından həkim kimi onların evində, cəmiyyətində olan dərdləri illərdir ki, dinləyirəm. Amma seçki üçün biz məhələ-məhələ gəzməyə başlayanda biraz daha fərqli bir Azərbaycan yaddığını görürük. Hamımızın, onsuz da biz bu xalqın içindən çıxmışıq. İstər mən, istər Natiq bəy, istər Elkin bəy, istər hörmətli Aslan müəllim, eləcə də Ramil Süleymanlı. Bunlar hamısı xalqın içindən çıxan və bu gündə xalqla əlaqələrini qoruyan insanlar. Mənim Natiq bəydə sevdiyim, ən çox sevdiyim xüsusiyyətlərdən birisi budur ki, o bir kərə qarşıdakı insana hər zaman hörmətlə yanaşmağı çox gözəl bacarır. O insana öz fikrini çox rahat bir şəkildə, onun sinirə biləcəyi şəkildə çatdırmağı çox gözəl bacarır. Və o da insanların sifətini bax, o şəkildə rəngləndirməyi bacarır. Çünki əgər bir insanın sifəti rənglənməyə başladısa, necə də rəng aldısa, onun daxilində də bir şəkildə müsbət dəyişiklər getdiyinə dəlalət edir. Aydın bir iqtisadi platformanı indiyə qədər bizə göstərən insan Natiq Cəfərliyidir. Biraz əvvəl Ramil bəyin dediyi kimi, eləcə də Elkin bəyin dəstəklədiyi kimi, həqiqətən də hakimiyyət Natiq Cəfərlinin fikirlərindən əslində istifadə eləyir.
Ancaq bunu oğrun-oğrun edir. Oğrun-oğrun edilən dəyişikliklər, onlar da oğrunluq özü biraz kövrək bir anlayış olduğu üçün, onların elədiyi dəyişikliklər də kövrək bir nəticəyə gətirib çıxarır. Mənim tanıyanlar əksəriyyət mənə sual verir ki, çoxlar da iddiam edir ki, Aslan mənim, siz niyə namizədliyini vermədiniz? Niyə seçkilərdə iştirak etmədiniz? Mən əsas seçkiyə getməməmin səbəblərindən biri, bəlkə də birincisi olmuşdu ki, əgər mən seçkilərə gedərəmsə də, mən ümumi ölkədə seçki prosesinə diqqət ayrı bilməyəcəm. Ona görə mən seçkilərə getmədim. Amma gedən prosesləri hamısını diqqətlə izləyirəm. Facebook səhifəmi, Instagram səhifəmi izləyənlər bilirlər ki, fikrini bildirirəm. Layiq olmayan namizədlərin ifşa olunması yolunda paylaşımlarını, yazılarını edirəm. Layiq olan namizədləri səhifələrimdə işıqlandırıram. Amma çox az insanlar var ki, mən onların seçki görüşünə şəxsən gedirəm. Bugün mən Natiqin görüşündə iştirak edirəm. Məni tanıyanlar bilir ki, mən uzun illərdir daimi çalışmışam ki, hakimiyyət, müxalifət arasında bir diyalog olsun. Çox təəssüf edirəm ki, bu alınmayıbdır. Alınmamağında da nə qədər hakimiyyət günahkar idisə də, o qədər də ənənəvi müxalifət günahkar idi. Sonra təxminən bir neçə il bundan əvvəl real onda bir hərəkət olaraq ortaya çıxanda, onun tərkibində təmsil olmanları görəndə mən daimə realçıları müdafiə etdim. Müdafiə etdim ona görə ki, mən onlarda potensialı gördüm. Orada erkin qadırlı kimi hüquqşünası gördüm. Natiq Cəfərli kimi iqtisadçı gördüm. Və bir çox başqalarını. Mən bilmərim sizin hər birinizi niyə Natiqə səs verməyə çağırdım. Birinci, mən hesab edirəm ki, burada oturan hər biriniz, bu gündən sonra hər biriniz ayrıca Natiqin vəkili olasınız. Yaşadığınız evdə, binada, qonşulara hamısını Natiqin kimliyi ilə bağlı danışasınız. Natiq sizin üçün nə edə bilər? Əlbəttə ki, mən başqaları kimi demirəm ki, illərlə sizi sümürüb, oğurlayıb, milyonlar qazanıb, sabah gəlib sizə bir asfalt çəkəcək, ya bir butqa qoyacaq, ya bir xeyir şəriyə yetişdirəcək, onu demirəm. O Natiqin Milli Məclisin üzvünün də vəzifəsi deyil. Milli Məclisin üzvünün elə vəzifələri var ki, o insanların birbaşa hər gün həyat tərzinə təsir edə biləcək. Çox sağ olun. Hər birinizə təşəkkür edirəm. Hər birinizin qarşınızda baş əyirəm ki, vaxt ayırıb, zaman ayırıb, istirahət günü, qışın oğlan çağında gəlmişsiniz. Dostlarıma təşəkkür edirəm dəstək sözlərinə görə. Çox xoş sözlər. Məni hər həyatımda bu qədər tərifləyən olmamışlar. Yəni, çox da tərifiyə layiq olmağa çalışacaq. Doğrudan da hər birinizin vəkili olmağa çalışacaq. Bizim əsas istəyimiz nədir? Biz istəyirik ki, ölkə dəyişsin. Ölkənin dəyişməyi üçün çalışırıq. Bizim hər birimizin, özümüzün bir uğur hekayəmiz var. Həyatda nələrəsə nail olmuşuq. Öz peşəmizdə peşəkar olmuşuq. Pul da qazanmışıq, beynəlxalq təşkilatların üzvü də olmuşuq. Çoxlu sayda beynəlxalq konfranslara da getmişik, universitetlərdə də dərs demişik. Yəni, biz bir anda utandıq bu ölkə üçün. Ki, bu ölkənin hər şeyi var, bütün resursları var. Hər şey var, nefti var, qazı var, hər şey var. Yaxşı yaşaması üçün şərait yoxdur. Çünki sistem zaydı. Sistemin oyun qaydaları pisdir. Biz bax bu oyun qaydalarını dəyişmək üçün siyasətə gəldik. Biz gəldik ki, siyasət Azərbaycanda siyasətçilər siyasət vətəndaşa xidmət eləsin. Mən burada deyilənlər bir çox sözlər var. Bunları təkrar eləmək istəmirəm. İndi özüm haqqında da çox qısa məlumat verim ki, həm universiteti bitirəndən sonra əskərlikdə özüm könüllü şəkildə əskərliyə getmişəm. 93-cü ildən, 94-cü ilin yanvar ayından 96-cı ilin sentyabr ayına qədər, 208 ay. Yəni, o ağırlı acıları günləri də görmüşəm. Halbuki mən xaricdə universitetə daxil olmuşdum həmin dövrdə, ondan imtina elədim, könüllü oraya getdim. Niyə? Bu vətən üçün, bu xalq üçün biz deyirdik ki, nəyəsə nail olaq, biz nəyəsə dəyişdik.